bütün Azərbaycan xalqını təbrik edirəm. 6-cı İslam oyunlarında belə yaxşı judoistlərimiz rəşadət göstərib qələbə qıldı. Həm komandada, həm öz şəxsi güləşində qalib gəldi. Bu Hidayətin tarixin yazmaqda ikinci şeydi. İslam oyunlarında da elə bir çox iki qat qalib oldu. İnşallah arzu eləyək ki, gələn başda keçirilən dünya çempionatına qalib olsun. Bakıda keçiriləcək, Allah qoysa inşallah. Olsun, yeni bir tarix yazsın. Azərbaycanın hələ iki qat dünya çempionu yoxdur. İnşallah 28'də də Los Angeles'da Allah qoysa ikinci dəfə olimpiyada bu da bir tarix olar, tariximizə, Azərbaycan tarixinə düşər. İndi yavaş-yavaş özünə gəlir. O dünən Rusiyanın bir saytı var, orada bir Karol Vernusiya. İndi qayıdıb görək inşallah. Allah qoysa yaxşı olar. Yeni qələbələrə sevindirər Azərbaycan xalqında bizi də. Bu yaxında əsəbə bir status yazmışdı. Azərbaycanda belədir də, bir dəfə ayağım büdrətsə mütləq baltalamaq adətən alınır. İnşallah yaxşı olar, yeni qələbələrlə sevindirər. Yəni deyirsiniz ki, bundan sonra artıq pika doğru gelir. İnşallah, bunda belə olub. Bir dəfə də olub, 2017-ci ildə bütün pik nöqtədəydi. Elə biraz azmaz, elə bir ki, yolun azı. Sonra işte yaxşı oldu, qayıtdı öz yoluna yenə. İnşallah yenə.